Bugün günorta saatlarından başlayaraq düşmənin silahlı birləşmələri tərəfindən Goranboy və Bərdə rayonları müxtəlif istiqamətlərdən intensiv raket və ağır artilleriyadan atəşə tutulub. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, erməni silahlı qüvvələri tərəfindən saat 16 radələrində Bərdə rayonunun Qara Yusifli kəndinin müxtəlif istiqamətlərindən ağır artilleriyadan atəşə tutulması nəticəsində dinc sakinlər Cəfər və Ofeliya Məcidqızı, Əhməd Vahid Bəniz Əşrəf qızı və 2013-cü il təvəllüdlü İskəndər və Aysu Rövşən qızı həlak olub. 7 nəfər isə xəsarət alıb. Raket bura uçdu, bombazlar uçdu. Mən bu evdən təxminən 600 metr aralı yaşayıram. Mənim evin üstə vurdular, istiqamət dəyişdi. Partlayış olanda burada qışqırma səsi gəldi. Mən dedim ki, düşdü mağazinin qabağına, mağazin də buradadır. Yürüdük, gəldik ki, qardaşım oğlu ölübdür, o birilər də yaralıdı, aparırlar balinsiya. Ondan başqa da iki adam ölübdür. Öncədən dedilər ki, ikisini öldürəm, getdir rəhmətə. Üç nəfər rəhmətə getmiş oldu. Neçə yaralımız var onda? Yaralı dördü bu evdəndir. Hərdən də yarası deyildi. Elə uşaqların, nəvələrim yanında, üzü qoylu uşaqların üstünə yıxıldım. Daldım da, nə qəlpə tökülüb elə evin üstünə. Deyəm də burada deyək. Bunu çıxardı, oğlum yardı, balansiyada, bərdədə. Elə yardı, düzəltdi, gəldi. Allah dəyməsin, canım, bizim ordumuza dəyməsin. Allah prezidentimizə dəyməsin. Bunlar hamısı düzələn şeylərdir. Hamısını düzəldəcəyik, yoluna qoyacaq. Allah cənab prezidentimizə dəyməsin. İrəli gedək, torpaqlarımızı alaq. Bunlar hamısı düzələn şeylər. Hazırda prokurorluq əməkdaşları tərəfindən mövcud şəraitdə mümkün olan bütün istintaq tədbirləri həyata keçirilməklə zərər çəkmiş şəxslərin siyasının dəqiqləşdirilməsi üzrə işlər aparılır. Gülbahar Ülkər, Samir Quliyev, SUM TV.